YouTube kanalımıza abone olun. İmişlidə baş vermiş hadisə ilə bağlı şübhəli şəxs saxlanılıb. Bunu reportun sualına cavab olaraq Azərbaycan Baş Prokuroru Kamran Əliyev deyib. Hadisə ilə bağlı ilkin məlumatlar prokurorluğa məlum olandan dərhal sonra araşdırmalar başlanılıb və cinayət işi açılıb, deyə o vurğulayıb. Qeyd edək ki, İmişli rayon mərkəzi xəstəxanasından rayon sakini 2010-cu il təvəllüdlü A.N-in hamiləlik vəziyyətinin aşkar edilməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq devam edir.